Atalar deyib ki, qonşun pisti köç qutar. Gədəbəyin Poladlı nümayəndəliyinin Kəlamon kəndindən olan Musayevlər ailəsi isə köçmək əvəzinə problemə üst tutublar. Onlar qapı bir qonşuları tərəfindən evlərinin yandırıldığını iddia edir. Novruz bayramında evi yanan ailə artıq aylardır ki, acınacaqlı vəziyyətdə yaşayır. Gördüyünüz bu evdə 5 az yaşlı uşağın yaşadığını da nəzərə alsaq, çarəsiz vəziyyətdə qalan valideynlərin çəkdiyi əziyyəti təsəvvür etmək o qədər də çətin deyil. Evi yanan zaman Şəmkir rayonunda olan ailə başçısı İbrahim Musayev dərhal yaşadığı evə gələndə orada bir neçə şübhə doğuran məqamlarla qarşılaşdığını deyir. Mana ayın 19-cu günü dək gəldi. Uşağımdan oturup çörək yedim içinə. Də gördüm dək gəldi. Telefon götürəndə gördük ki, kənd nümayəndəsi müavinidir. Dedi ki, eviniz yanıb. Dedim ki, evin yamanına zərəli yoxdur. O balaca körpələrlə mən danışdım. Uşaqlarım. Mən çox da bunu. Bu mənlə uşaq danışdırdı. Dedim ki, heç nə tərpətməyin. Mən özüm səhər evdə olayım. Mən nəsə səhər tezdən çıxdım evə. Gəldim saat hardasa 11-12-də evə çıxdım. Gələndə gördüm, bütün nə bilim, içəridə palaz, baxın, heç nə qalmıyor, məhz vəziyyətləri. İçəri daxil olan naqilin bir hissəsi həm kəsilmişdi, həm də ki, lampuşka patronun üstü açıq idi. Mən ondan bildim, mən ondan şübhələndim ki, burada nəsə olur. Ailənin iddialarını bir kənara qoyaq. Yəqin ki, bu iddialar hüquq mühafizə orqanları tərəfindən araşdırılıb, düzgün qiymətləndiriləcək. Keçək ailənin hazırki istəyinə. Ailənin hazırda vəziyyəti çox ağırdır. Qəzalı vəziyyətə düşən evdə yaşamaq isə Musayevlərə olduqca çətindir. Gündədir evimiz, yəni için selafanların altında yaşayırıq, yağışların altında yaşayırıq, damcıların altında yaşayırıq. Bizim evimiz yəni tutarı yoxdur, elə deyim sizə qab qoyuruq evimizə, sular damı evimizə. Məsələ ilə bağlı Gədəbəy rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Rayon icra hakimiyyətinin şöbə müdürü Nizaməddin Qılıcov Musayevlər ailəsinin problemlərinə aydınlıq gətirdi. Sən demə, məsələ heç də onların dediyi kimi deyilmiş. Evi yanan ailəyə Gədəbəy rayon icra hakimiyyəti tərəfindən dəfələrlə maddi yardımlar da edilib. Onlar üçün icra hakimiyyət tərəfindən yeni ev tikintisi nəzərdə tutulsa da, ailə bir sıra səbəblər gətirərək bununla razılaşmayıb. Musayev İbrahim İlyasoğlu az təminatlı ailədir. Ailənin üzvlərinin sayı 7 nəfərdən ibarətdir, 5 uşağı vardır. O ailənin biz problemləri ilə yaxından tanışıq. Rayon icra hakimiyyətinə dəfələrlə müraciətləri olmuşdur və həmin müraciətlər araşdırılmış və müvafiq köməkdarlıq göstərilmişdir. Musayev İbrahimin ailə üzvlərinin sayını və uşaqlarının çox olmasına nəzərə alaraq onlara müxtəlif yardımlar göstərilmişdir. Belə ki, onların ev tikintisi üçün, müxtəlif evlərin tikintisi üçün zil markalı maşınla şifir, müxtəlif tikinti materialları yardım olmuşdur. Dəfələrlə odun yanacağıyla təmin olunmuşdur. Eyni zamanda ailənin uşaqlarının az yaşlı olmaları nəzərə alıb rayon icra hakimiyyəti tərəfindən inək alınıb verilmişdir. Həyətyanın torpaq sahəsində əkib becərmək üçün 300 kg tohum, kartof tohum alınıb verilmişdir və lap sonuncu yaxın dövr ərzində həmin ailəyə hər ay 200 manat məbləğində vəsait ödənilmişdir və evinin təmiri üçün 500 manat yardım olunmuşdur. Eyni zamanda həmin ailənin müraciətləri nümayəndəlik tərəfindən dinlənilmiş və nümayəndəliyin də öz imkanı daxilində müxtəlif ərzaq məhsulları ilə mütəmadi olaraq təmin olunmuşdur. Ailə 430 manat ünvanlı dövlət sosial yardım alır və eyni zamanda ərazidə sosial işçi kimi işləyərək 250 manat məvaciz alır. Onu da bildirim ki, Musayev İbrahim İlyasoğlu işçiyə meyilli şəxsdir və mütəmadi olaraq qonşularla və kənd arasında narazılıqlar yaradır. Qeyd edək ki, ailə başçısı İbrahim Musayev icra hakimiyyəti tərəfindən işlə də təmin olunub. Yəni, vəziyyəti yaxşılığa doğru dəyişmək hazırda onun öz əlindədir.